Salam hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Bugün sizə evində, torpağında, kupçası olan şəxsi tikili həyət evimizi təqdim edirəm. Evimiz 10 sot torpağın içindədir. Həyətində gördüyünüz kimi növbə-növ meyvə ağacları var. Ev yerləşir Sabunçu rayonu Ramana Gülçülük qəsəbəsindədir. 10 sot torpağın içində yaşayışlı evdir. Həyətində gördüyünüz kimi heyvanlar üçün yuva da nəzərdə tutulub. Evimiz köhnə tikili evdir və şəxsi tikilidir. Hər tərəfi yaşayış yeridir. Ünvanı qeyd edirəm. Sabunçu rayonu Ramana Gülçülük qəsəbəsi marşrut yoluna, orta məktəbə çox yaxın məsafədə yerləşir. Sənədi evin və torpağın kupçasıdır, xüsusi mülkiyyətdir. Qiyməti isə 77 min manatdır. Real alıcımız olarsa qiymətdə biraz da endirim etmək mümkündür. Evin içərisinin videosunu çəkməyəcəm evdə yaşayış olduğuna görə. Amma belə kimi maraqlı gəlirsə, mənə WhatsApp vasitəsilə yazsın. Evin tam şəkillərini atın, baxın. Qazı, suyu, ışığı, bütün kommunal xətləri var. Daimi və fasiləsizdir. Qiymət 77 min manat deyilir. Real müştəriyə də endirim olunacaq. Dəyərli izləyicilərim, evlə bağlı nə sualınız varsa zəng edə bilərsiniz. Evin içərisinin şəkilləri var. Maraqlı gəlirsə sizə göndərə bilərəm. Əlavə məlumat üçün zəng edin. Videomuzu sona qədər izlədiyiniz üçün təşəkkür edirəm.